Bugün Binəqədi rayon məhkəməsinin qərarı ilə AXÇP sədri Əli Kərimli həbs olunub. Onun süni şəkildə ictimai narazılıq yaratmağa, müqavimət hərəkatı formalaşdırmağa və cəmiyyətdə mövcud olan sabitliyi pozmağa cəhd göstərdiyi bildirilir. Bu barədə məlumatı AXÇP sədrinin müavini Gözəl Bayramlı bildirib. Onun sözlərinə görə Əli Kərimli saat 13 radələrində Müsavat Partiyasının qərargahından çıxarkən saxlanılıb. Orada həmrəlik marafonunda iştirak edib. Tədbirdə məqsəd etiraz aksiyalarında iştirakə görə cərimələnən fəalların cərimələrinin ödənilməsi üçün vəsait toplamaq olub. Əli Kərimli tədbirdə çıxış edib və getməyə hazırlaşarkən polis tərəfindən saxlanılıb.